Gəncədə piyadaların vurulması ilə nəticələnən yol qəzası baş verib. Hadisə şəhərin Nizami Gəncəvi prospektində qeyd alınıb. Sürücü Asif Ali Məmmədov idarə etdiyi Vaz 2107 markalı mini maşını ilə hərəkətdə olan zaman yolu qarşı tərəfə keçmək istəyən iki piyadanı vurub. Xəsarət alan piyadalar 23 yaşlı İsmail Musayev və 22 yaşlı Həsrət Tağıyev Gəncədə yerləşən xəstəxanaların birinə yerləşdirilib. Ben növbədə olan vaxtı saat 9 radələrində avtotravma qəzası ilə xəstə gətirilmişdir. Xəstə 2001-ci il təvəllüdündə vəziyyəti ağır olduğuna görə kəllə beyin travması, aşağı ətrafların sınığı diagnozu ilə bizə gəlmişdir və o xəstəni biz ilk yardımlar edəndən sonra, ilk yardım göstərəndən sonra özəl xəstəxanalara göndərdik. Qeyd edək ki, hadisəni törədən sürücü saxlanılaraq izahatı alınıb, hadisə ilə bağlı araşdırma aparılır.